10 il sonra övladına qovuşmaq istəyən Pərvanə kiminlə üz üzə gələcək? O nəfər öz qanına baxıb ki, Pərvanənin içinə də baxa? 12 yaşlı Əli kimi seçəcək? Doğma ananı? Uşağı onların qaçırtmaq fikri var. Yoxsa onu saxlayan qadını? Uşağı itirməkdən qorxura. Şəxsi mənfəətlərimiz egomuza 12 yaşlı uşağı və onun gələcəyini qurban verir. Törətdiyi cinayəti səni axtarıram da etiraf etdi. Ürəyimdə mənim qisas marağım var idi. Öldürdüyü şəxsin yaxınları studiyaya gəldi. Belə bir etirafı ilk dəfə izləyəcəksiniz. Efirdən sonra yaşanan gərgin anlar. Bugün saat 16'da səni axtarıram da.